Mən Surxay Qəmli bu şeirimi Gədəbəy rayonunun Parakənd şəhidlərinə həsr edirəm. Elfaq və Royal qardaşıma həsr etdiyim şeiri sizlərə təqdim edirəm. Ağlıma gəlməzdi belə dərd olar. Hər kəsin ağlayır gözü ay Elfaq. Həsrətin qəlbimi yaman yandırır. Ürəyimin getməz közü ay Elfaq. Yerə göyə sığmır ananın səsi. Bacı qardaş deyir, gəlir naləsi. Atan eşidəndə şəhid kəlməsi. Qəm kədərlə doldu üzü ay Elfaq. Yağı düşmən olub əfi bir ilan. Batırdı ürəyinə sağalmaz tikan. Sən idin hadruda bayrağı sancan. Göstərdin düşmənə üzü ay Elfaq. Biz sizi bilirdik dağlar qartalı. Qəti unutmaram şəhid röyalı. Surxayın elə pis olubdur halı. Qalmadı yazmağa sözü ay Elfaq. Qalmadı yazmağa sözü ay Elfaq.